Hər vaxtınız xeyir olsun. Xoş görürsüzləri bu gözəl gündə, bu gözəl məkanda. Bugün 17 yıl 2023-cü il tarixdə Aran Qarabağımızın dilbər göşələrindən biri olan gözəl Ağcabədi rayonunda. Gözəl bir məkanda, 7 gözəl Şarlıq Sarayının açılışında hər birinizi salamlayıram. Hər birinizi xoş gördük. Gəlin sizinlə bərabər xoş arzularla, xoş təbliğlərlə, gözəl məclisimizə təşrif buyuran siz dəyərli qonaqlarımızla gəlin Şarlıq Sarayının, 7 gözəl Şarlıq Sarayının rəhbərliyinə, sahiblərinə, bax bu gözəl Şarlıq Sarayına tikib xalqımızın, millətimizin ixtiyarına verən restoran Şarlıq Sarayı rəhbərliyinə təşəkkürümüzü bildirək. Gəlin arzulayaq ki, elimizin, obamızın xeyirli işləri, bəli, toy şənlikləri, il şənlikləri, gözəl tədbirlərimiz bu gözəl 7 gözəl Şarlıq Sarayında qeyd olunsun. Əlbəttə, hər bir məclisdə, hər bir məclisimizin açılışından öncə, təbii ki, bizim şəhidlərimizin xatirəsi yad olunur. Amma hər bir məclisin öncəsi, əlbəttə ki, bizim bu gözəl günlərə, təbii ki, gətirib çıxardan bizim ümumi milli liderimiz, dünya siyasəti çapında, bəli, öz yeri olan Heydər Əliyevin, gəlin, bəli, 5 dəqiqəlik video rolikinə baxaq, sonra da davam edək. Bugün olacaq ki, Noruz bayramını bir dəfə Şuşada keçirdəcəyik. Və o bilsin Laçında, o bilsin Kəlbəcərdə, o bilsin Ağdamda, o bilsin Füzulidə, o bilsin Cəbrayildə, Lənkilanda, Qubadlıda. Müdafiə Nazirliyinin yaydığı ən son məlumatlara görə, Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks hücum edib. Və mən 27 sentyabr hadisələrindən əvvəl demişdim Ermənistana, gəl təkbətək vuruşaq, baxaq kim kimdir. İndi nə oldu? İndi nə əl ayağa düşmüş? İndi nə xoqqalardan çıxır? Biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. İti qovan kimi Azərbaycan əskəri onları qovur. Hər gün bir dünya liderinə zəng eləyir Paşinyan. Mən heç kimə zəng eləməmişim. Təmaslarım olub, mənə zəng eləyir. Amma bu da adam qaldı ki, zəng eləməsin, yalvarmasın, ağlamasın. Bizə 7 şərt irəli sürür. Sən kimsən ki, bizə şərt qoyasın? İndi baxım görüm nə şərt qoyursan bizə. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların səngərləri də Azərbaycan əskəri dayanır. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürük. Onların digər silahlı texnika bizim əlimizdədir. Yük maşınları bizim əlimizdədir. Kimə istəyirsən yalvarırsan yalvar. Kimin ayağının altına yıxılırsan yıxıl. Kimin dabanlarını yalırsan yala. Heç kim bizə təsir edə bilməz. Biz onları elə qovuruq ki, onlar bu sprinti heç vaxt yaddan çıxarmayacaq. Heç verməyəcək. Nə oldu verdi? Nə oldu qaçdı? Verməyəcək. Böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın canavarlı başkomandan, eşk olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Bugün ölkəmiz üçün tarixi bir gündür. Bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsini... Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Onların canı bahasına, qazilərimizin, hərbçilərimizin qanı bahasına biz tarixi ədaləti bərpa etdik, düşməni öz torpaqlarımızdan qovduq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağını ucaltdıq. Tarixi ədaləti bərpa etdik və milli qürurumuzu bərpa etdik. Bir gürültülü alqış gəlsin.
Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə gələn Allahdan şəfa diləyək. Əsgərlərimizi, zabitlərimizi, veteranlarımızı Allah qorusun. Əlbəttə, gözəl məclisimizin təqdimatından öncə, açılışdan öncə gəlin sizinlə bərabər xoş arzularla, xoş təbriklərlə, gözəl məclisimizə təşrif buyuran siz dəyərli qonaqlarımızla bərabər Azərbaycanımızın ərazi bütövlüyü uğrunda qanından, canından keçən şəhidlərimizin xatirəsinə etiram əlaməti olaraq bir dəqiqəlik sükutla bəli, şəhidlərimizin xatirəsinə anağın. Yaşasın Azərbaycan Silahlı Qüvvələri. Buraqın eləşəyin. Ümumilli liderimiz Heydər Əliyevin uzaq görən siyasəti nəticəsində Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev cənablarının bəli iritdiyi siyasəti nəticəsində əlbəttə işğal altında olan torpaqlarımız azad olundu. Azərbaycan əsgəri, Azərbaycan zabitləri, Azərbaycanımızın şəhidlərinə gələn sizinlə bərabər bir daha Allah rəhmət eləsin deyək. Azərbaycan əsgəri, Azərbaycan zabiti əlbəttə Azərbaycanımızın işğal altında olan torpaqlarını özümüzə qaytardı. Onlar bizim qürurumuzu özümüzə qaytardılar. Allah bir daha şəhidlərimizə rəhmət eləsin deyək. Şəhid anaları bugün ərməzisimizdə iştirak edir. Şəhid anaları, şəhid ataları, şəhid valideynləri qarşısında baş əyirik. Qazilərimizi Allahdan şəfa diləyək. Əsgərlərimizi, zabitlərimizi, veteranlarımızı Allah qorusun. Bu günləri gözəl məclisimizə, gözəl ziyafətimizə xoş arzularla, xoş təbriklərlə gələn siz dəyərli qonaqlarımızla, sizlərin də hər birinizin evinə, ocağına, övladlarınıza, subaylarınıza mən Allahdan xoş günlər arzulayıram. Əlbəttə bu gözəl məclisi, gözəl ziyafətimizi öz gözəl musiqilərini bəzəyən musiqiçilərimiz Qarabağ İnstrumental Ansamblını salamlayıram. Bu günləri gözəl məclisimizi öz gözəl muğamları ilə, öz gözəl təsnifləri ilə, mahnıları ilə bəzəyən bizim sənətçilərimizi mən salamlayıram. Ağcabədə şəhər muğam evinin müəllimi, gözəl pedaqoq, gözəl muğam ifaçısı, gözəl xanəndəmiz Əhəd müəllim. Əhəd müəllim xoş gəlib, səfa gətirib, salamlayıram sizləri. Gözəl sənətçimiz, muğamlarımızın, təsviflərimizin, mahlarımızın gözəl bilicisi Elnur müəllim Fərzəliyev. Elnur müəllim sizləri salamlayıram, xoş gəlmək istəyirəm. Gitarada gözəl gitaristimiz, gözəl sənətçimiz Murad müəllimi salamlayıram. Səs operatorumuz Elşəh müəllimi salamlayıram. Sinsatorda, solo sinsatorda gözəl sənətçimiz Xaliq müəllimi salamlayıram. Nağarada
Zərb alətləri mahir ifaçısı Rəşad müəllim, xoş gəlmisiniz. Sinsatırda həzənləri musiqilərimizin gözəl ifaçısı Fət müəllimi salamlayıram. Məclisin aparıcısı Mənazər İslamoğlu bu günləri, bax bu dəyərli musiqiçilərlə bərabər sizlərin qulluğunuzdayıq. Və bir günün yaddaşlara, lentlərə köçürən 7 gözəl studiyasının video operatorları qrupunu salamlayıram. Başda İsmail qardaşımız Rahib Hüsal olmaqla dekorasiya üzrə Hüsal müəllimə təşəkkür edirəm, bəli, gözəl dizayn üçün. Əlbəttə, bu günləri bu gözəl məclisi lentlərə köçürən bizim YouTuber kanalından təşrif buyuran Haqq Səsi TV1-in kollektivini salamlayıram. İlxan müəllim, Müzəffər oğlu xoş gəlib, səfa gətirib. Eləcə də Aran Ağzabədi televiziyasının kanalından təşrif buyuran Kənan müəllimi salamlayıram. Allah mübarə eləsin, bəli. Şarlıq sarayının rəhbərliyinə, başda qəhrəman müəllim olmaq şərtilə, Əfqan müəllimə, Pərviz müəllimə, Anar müəllimə, göz aydana verirəm. Allah mübarə eləsin deyə, xeyirli, uğurlu, düşərli olsun. Bəli, gəlin biz də sizinlə bərabər çalışaq ki, bəli, gözəl el şənliklərimizi, övladlarımızın xeyir işlərini bu gözəl möhtəşəm Şarlıq sarayında keçirəyin. Əlbəttə, bax bu gözəl möhtəşəm Şarlıq sarayını tikib ərsəyə gətirən bir daha bu gözəl Şarlıq sarayının rəhbərliyinə sizin adınızdan, öz adımızdan təşəkkürümüzü bildiririk. Gözəl bir musiqi ilə dəyərli qonaqlarımız sizləri salamlamaq üçün sözü mən gözəl xanəndəmiz Əhəd müəllimə verirəm. Elnur müəllim, sizlərdən gözəl bir musiqi gəlsin. Allah mübarək eləsin, Allah xeyir versin. Qəhrəman müəllim başda olmaqla bütün rəhbərliyə Allah təala gördükləri işdən çox-çox xeyir versin. Həmişə belə gözəl günlərdə görüşək inşallah. Anamın anası sən Azərbaycan. Ömrümün mənası sən, qardaşlıq dünyası sən. Anamın anası sən Azərbaycan. Çarlayan kür xəzərim, günəşli al səhərim Azərbaycan. Sənsən eşqim cəfərim, çarlayan kür xəzərim, günəşli al səhərim Azərbaycan. Ve
yazın kimi vüqarlıdır uca dağları. Hüsnə bir yaraşıqdır yaşıl bağları. Bizimlə bir başlamışdır gözəl çağları. Yurdum yuvam məskənim sən Azərbaycanı. Anam doğma vətənim sən Azərbaycanı. Yurdum yuvam məskənim sən Azərbaycanı. Anam doğma vətənim sən Azərbaycanı. Sinan üstü ak pamuklu gem tarlalardı. Kulakların göy Xəzərdə qatar qatardı. Yurdum yuvam məskənim sən Azərbaycanı. Anam doğma vətənim sən Azərbaycanı. Yurdum yuvam məskənim sən Azərbaycanı. Anam doğma vətənim sən. Gəlsin, Həyat müəllim, çox sağ ol, var ol, Allah səsinə qüvvət versin, musiqiçilərinizə mən təşəkkür edirəm hər birinizə. İnşəvəli sözü verək, Elnur müəllim, Elnur Fərzəliyev, muğamlarımızın, təsimlərimizin, mahlarımızın gözəl bilicisi, gözəl sənətçimiz Elnur müəllimlə bir gözəl musiqi gəlsin. Bütün qonaqları salamlayıram, şəhid anaları, şəhid valideynləri, şəhid qardaşları, bacıları, hər birinizin qarşısında baş əyirik. Allah sizi var eləsin, sizin övladlarınız, qardaşlarınız hesabına biz bu günləri, bu fəxirli günləri yaşayırıq. Allah onların yerini cənnət eləsin və sizə də səbir versin, sizin qarşınızda baş əyirik. Və bu gözəl şadlıq evinində Allah mübarək eləsin deyirəm, günə gün olsun, həmişə bax belə axarlı-baxarlı gözəl məclislərlə bəzəyi olsun bu şadlıq evi. Duman görüldü, dağdan adı keçdi xəyalda, gözəl yurdu. Dumanlar başımda, duman görüldü, dağdan adı. Dastana döndü, dastana döndü. Şair sorma vətən nədən yaxşıdır. Adın gərgər körü, dastana döndü, dastana döndü.
heyran görüldü dastan adı. Yaşarlar benim varım. Şair dostum, ayak sakla bu yerde. İlhamın dühası Qarabağdadır. Gözeller hay salanı son ağlı göller, Laçınlar yuvası Qarabağdadır. Aziz dostum, gez bu eli bu dağı. Gülistandır, gül bitirir her yanı. İstəsən özünlə gətir loğmanı, dəhlərin dəvası Qarabağdadır. Dəhlərin dəvası Qarabağdadır. Qarabağdadır. Sağ olun, Azərbaycan. Azərbaycan mənim əlim. Bir gece Şuşada qonaq qalarsan, İsa bulağında süfrə açarsan, əgər tanımasan xəbər alarsan, Turş suyun laylası Qarabağdadır. Heyran Ambərdənin yuruşuğuna, Qurbanam Ağdamın yaraşığına, Doğma Ağcəbədim dost aşiqinə olubdur əzəldən göz Qarabağda. Gələn getməlidir həyatdan bir gün, Ən əziz xatirə qalar dost üçün. Əgər təvəkkülü istəsə könlün, Axtar Qarabağda, gəz Qarabağda, Axtar Qarabağda, gəz Qarabağda, gəz Qarabağda. Ay həm arazam, həm də kürəm, Axıb Xəzərə tökürləm. Həm arazam, həm də kürəm, axıb Xəzərə tökürlər. Dilim əlsə məndə yollar, dilim əlsə məndə yollar. Anam dilim ölən deyil, başqa dilə çönən deyil. Thank you.
vətən yaxşı Deyirəm əziyən vətən yaxşı Geyməyə kətan yaxşı Geyməyə kətan yaxşı Belə gəzməyə qürbət ölkə Gəzməyə qürbət ölkə Ölməyə Gözəl Azərbaycan kimi vətən yaxşı Ay aman, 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 ey, ey Yar aman, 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 ey Uzaq-uzaq ellərdə adım var, ünvanım var Dastanlara sığmayan şöhrətim var Uzaq-uzaq ellərində adım var, ünvanım var Dastanlara sığmayan şöhrətim var, şanım var Qəhrəmanlar içində neçə qəhrəmanım var Qəhrəmanlar içində neçə qəhrəmanım var Cavan Şirən Babəkə nə büyüyəm sağ olsun. Bu günləri bəli, bu gözəl məclisdə, bu gözəl möhtəşəm 7 gözəl Şallıq sarayının açılışında əlbəttə təbrikə gələn qonaqlarımızdan anvayaqları qeyd elədim. Açılış öncəsi qeyd elədim. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin canı bahasına, qazilərimizin, əskərlərimizin, zabitlərimizin qanı bahasına bizim torpaqlarımız azad olundu. Bu günləri gözəl məclisimizdə, gözəl ziyafətimizdə bizim şəhid valideynləri, şəhid anaları, şəhid ataları iştirak edir. Mən şəhid valideynləri qarşısında baş əyirəm. Əlbəttə musiqiçilərimiz
eləcə də qonaqlarımız, şəhid ailələri, şəhid valideynləri qarşısında baş əyirik. Bu günləri bu gözəl məclisə gözəl bir şəhid valideyni kimi xeyir dua vermək üçün mən şəhid valideynlərini, şəhid analarımız bu gözəl məclisdə iştirak edir. Onları salamlayıram, onları dəvət edirəm böyük məmnuniyyətlə, bəli. Analarımızın, atalarımızın gözəl bir, bəli, xeyir duasını alağım bax bu gözəl günə. Bax bu gözəl Şallıq sarayına onların gözəl xeyir duası ilə buyurağın. Buyurağın zəhmət olmasa, Allah bizim şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allahdan şəfa diləyək, əskərlərimizə, zabitlərimizə, veteranlarımızı Allah qorusun. Əlbəttə, şəhidlərimizin canı bahasına, qazilərimizin, əskərlərimizin qanı bahasına bizim işğal altında olan torpaqlarımız azad oldu. Biz onlarla əlbəttə bir ömür boyu fəxr edirik. Onların bir ömür boyu bizim boynumuzda haqqı var. Rəşid Kamiloğlu yazır ki, deyir 30 illik bir həsrətə son qoyub, mən Qarabağ müjdəsi ilə gəlmişəm. Gör neçə min şəhid balam can qoyub, cəm eləyib cümləsi ilə gəlmişəm. Mən Qarabağ müjdəsi ilə gəlmişəm. Şəhidlərin, qazilərin qeyrəti, Poladımın, Cavidimin qüdrəti bu dünyaya tanıtdırdı milləti. Mübarizin nərəsi ilə gəlmişəm. Mən Qarabağ müjdəsi ilə gəlmişəm. Düşmənin başına od ələyən, Qarabağı öz qanı ilə çiləyən, insanlığı göz yaşına bələyən Xudayarın nəğməsi ilə gəlmişəm. Mən Qarabağ müjdəsi ilə gəlmişəm. Kamiloğlu, çarə səbir dözümdür. Borçalı bir, zəngəzur bir gözümdür. Bizim olacaq Göyçə, Təbriz bizimdir. Bu arzunun həvəsi ilə gəlmişəm. Azərbaycan kəlməsi ilə gəlmişəm. Mən Qarabağ müjdəsi ilə gəlmişəm. Mən Qarabağ müjdəsi ilə gəlmişəm. Şəhidlərimizin bəli ruhu şad olsun, onların ruhu şadı hər bir zaman. Qazilərimizə bir daha Allahdan şəfa dilə. Əskərlərimiz, zabitlərimiz, veteranlarımızı qorusun. Biz sizin qarşınızda baş əyirik. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Əlbəttə bu gözəl, möhtəşəm 7 gözəl Şallıq sarayının əlbəttə açılışında sizlərin ilk öncə xeyirdasını, sizlərin ilk öncə təbrikini eşitmək xoş olar. Buyurun. Salamlayıram hər kəsi. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar cənnət quşudular. O şəhidlərimizin, şəhid balalarımızın səyqasına yaşayırıq. Bu gözəl firavan, hər nə günlər, gözəl günlər keçsək onların səyqasına da. Onlar həsrət ildə, 30 ildə həsrətdə qalan torpaqlarımızı xilas elədi. Millətimiz rahat, firavan yaşayır indi, azadıq. Allah qazilərimi sağ eləsin, ordumuzu saxlasın. Həmişə qalib olmuşuq, qalibdə olacaq. Allah çox-çox xeyir versin qəhrəman qardaşa, əziyyət çəkib, əziyyəti olanlara, onun böyük ürəyi var. Çox sağ olsun, ona minnətdarıq. Çox sağ olun. Birinci sizləri salamlayıram. Allah cəmi şəhidlərimizin yerini cənnət eləsin. Bugünkü gündə burada bizim iştirak eləməyimiz şəhidlərimizin hesabınadır. Onlar getdilər canın vətən torpaq yolunda fəda elədilər. Yani kimlərsə belə qəhrəman qardaş kimi belə şəhidlərin qədrini bilir, yada salır. Allah ömürlərini uzun eləsin, canlarını sağ eləsin. Allah çox xeyir versin. Allah mübarək eləsin qəhrəman qardaşımıza. Sağ olun. Birinci öncə xoş gəlin edirəm bütün qonaqlara. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə kömək olsun. Ordumuzu qorusun. Qəhrəman qardaş, çox sağ ol ki, siz elə öncə bütün şəhid ailələrin yada salıb bu açılışda iştirak eləməyini siz çox qürurla duyursunuz. Çox sağ olun. Allah çox-çox xeyir versin. Allah bir daha şəhidlərimizin hamısına qəni-qəni rəhmət eləsin. Mən də hər kəsə deyirəm, xoş gəlib, Allah köməkləri olsun, Allah buranı yaradan, nətər deyim, Allah min əvəzin versin, Allah köməyi olsun, Allah gözəl şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah şəfa versin,
Allah o səngərdəki o körpə balalarımızı qorusun. Bir daha heç kəs şəhid olmasın. Heç kəs bir ananın gözü yaşlı olmasın. Biz görən gördü, görməyən görməsin. Allah canın sağ eləsin. Allah bir daha mübarək olsun, şərri olsun, uruzulu bərəkətli olsun. Allah canların sağ eləsin ki, bizi şəhid ailələrin, şəhid ataların, şəhid yoldaşların bura dəvət elədiyiniz üçün təşəkkür edirəm. Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin. Biz də çox sevindik. Allah sizlərə pis gün göstərməsin. Sağ olun. Çox mübarək olsun. Allah sizlərdən çox-çox razı olsun. Siz ki, şəhid ailələrin yada salmışsınız. Allah min əvəzin versin. Allah şəhidlərimizə də rəhmət eləsin. Ruhları şad olsun. Allah qazilərimizə can sağlığı versin. Saldatlarımızı qorusun. Nə deyim? Allah heç bir kəsə pis gün göstərməsin. Həmişə xeyir işlər olsun. Çox sağ olun ki, bizləri yada salmışsınız. Mən də hamını salamlayıram bir ana kimi. Allah xeyir versin, Allah şəhidlərimizə rəhmət eləsin. Allah xeyir hızı versin. Sağ olun. Xeyirli uğurlu olsun. Ruzulu can sağlığı ilə işlədəsiniz. Allah xeyir versin. Xeyirli olsun. Can sağlığı ilə Allah şəhidlərimizə rəhmət eləsin. Xeyirli olsun. Allah gördü, yüz işdən xeyir versin. Sağ canla, gülər üzünə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah xeyir versin. Ruzusu bol olsun. Həməşə xeyir işləri işlənsin bu. Allah şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Allah sizdən də razı olsun ki, şəhid ailələrin yad eləmişsiniz. Minnətdarlığımızı bildiririk. Çox sağ olun. Mübarək olsun. Allah çox-çox xeyir versin. Can sağlığınıza qismət olsun. Allah şəhidlərimizə hamısına rəhmət eləsin. Allah xeyir versin. Allah xeyir versin. Şəhidlərimizə də Allah rəhmət eləsin. Çox sağ olun, var olun. Mən şəhid atası. Xəyal Hacıyevin atasına söz verək. Allah sizləri var eləsin, qəhrəman qardaş. Allah kənə deyirəm, çox xeyir versin. İnşallah şad günlər qismət olsun. Xoşbəxtliklər nəsib olsun Allahın köməyi. Allah sağ olun versin. Səni kimi qardaşın Allah çörəyin başından tökər inşallah. Sən ki elə bu şəhid ailələrin yada salmışsan, var ol, sağ ol. İndi dal Allah görsələr inşallah yaxşı olar hər şey. Mən onu demək istəyirəm ki, Şuşa torpağından, müqəddəs Şuşa torpağından torpaq gətmişəm. Onu səni kimi qardaşa mən təqdim eləmək istəyirəm. Şəhidlərin orada gəzdiyi yerdən gətmişəm. Müqəddəs bir şeydir, sağ ol. Var ol. Sağla qardaş, sağ ol. Hamınız xoş gəlmişsiniz. Şəhid anaları, sizin qarşınızda baş əyirəm. Bəlkə də mən ağlayaram, mənə üzr hesab edin. Sizin o yaxanınızdakı balalarınızı çəkilin, görürəm. Elə bil məni vururlar gülləyinin. Allah sizin balalarınıza rəhmət eləsin. Gələn ayaqlarınız var olsun. Xoş gəlmişsiniz. Şəhidlər bir sizin evladınız deyil. Bizim burada oturanların hamısının evladıdır, hamısının qardaşıdır, hamısının balasıdır. Sizin qazanınız alım, gələn ayaqlarınız var olsun. Mən bu şadlı evin titirmişəm özüm üçün yox, xalq üçün. Əgər bir muzikantdır, şadlı evi titirəndir, xeyir iş görənlərdir, bunlar elimizin xoş günün arzuluyur ki, belə şənliklər olsun, bütün ailələr şad olsun. Qabağınızda dönə-dönə baş əyirəm. Gələn ayaqlarınız var olsun, sizə qurban olum, var olasınız. Bunu mən özümə nə də bacım oğluna nə də anara titirməmişəm. Bunu titirmişəm el üçün. Bu sözü deyirəm, bacım oğlu da eşidir. Mən bacım oğlunun ixtiyarına vermişəm hər şeyi. Anarla Əfqana bir də bacım oğluna vermişəm. Bu xalq üçündür, el üçündür. Kimin nəyə gücü çatacaqsa, o miqdarda da toy olunacaq. Sən nə təri arzulasan, bu xanım nə təri arzulasa, elimiz, obamız nə cür arzulasa, elə də toy olacaq. Yenə deyirəm, muzikantdır, şadlıq evi titirəndir. Bunlar elinə, gününə ancaq xoş gün arzuluyor. Sizin qazanınızı alım. O yaxanızdakı şəkilləri görürəm mən girəndə ona baxıb ağlamışam. Var olasınız. Allah bizim elimizə versin, millətimizə versin. Elimizə, obamıza bir də pis gün göstərməsin.
sizin dərdiniz ömrü boyu, ömrü boyu sizləndir. Var olasınız. Mən sizə ancaq səbr diləyirəm. Mən sizə arzu edirəm ki, həmişə el içində başınız uca gəzəsiniz. Gəzəsiniz də ömrü boyu. Çünki sizin balalarınız bizə görə həyatın veribdir. Biz onların hesabına büyük gün burada oturmuşuq, yeyirik, içirik. Onların ruhu şad olsun. Var olasınız. Sizə mən Allah Taala'dan səbr arzu edirəm. Elimə də, obama da, millətimə də xoş gün arzu edirəm. Amin. Sağ olun, çox sağ olun. Gələn ayaqlarınız var olsun. Çox sağ olun, var olun. Mən xahiş edirəm bir dəqiqə. Bəli, Vəfu 7 Gözəl Uşaqlıq Sarayını qurub yaradanlardan Əfqan müəllim də dəvət edirəm. Anar müəllim də buyursun, mən xahiş edirəm. Əfqan müəllim, Anar müəllim, xahiş edirəm, dəvət edin, onlar da buyursunlar. Bax, burada bu günləri əlbəttə ki, şəhid valideynləri, Əfqan müəllim, bir daha xeyirli, uğurlu olsun deyək. Bəli, bu gözəl günə əlbəttə ki, bizim şəhid valideynləri hər bir söz növbəsində gözəl xeyir dualarını verdilər. Əlbəttə, mən elə bilirəm ki, Qəhrəman müəllim bayaqları qeyd elədi. Bu, bizim elimiz üçün, milləti xalq üçün bunu istifadə vermişsiniz. Yəqin ki, inşallah gələcəkdə şəhid ailələrin övladları üçün, qazilərin övladları üçün, qazilərimiz üçün, əskərlərimiz, zabitlərimiz üçün yəqin ki, bəli, xeyriyyə tədbirləri nəzərdə tutulubdur, eləmi? Bəli, inşallah, inşallah bu qeyd olunsun. Anar müəllim, xeyirli, uğurlu olsun deyirəm. Bəli, Allah sizləri var eləsin, qazancınız həmişə bərəkətlisindən olsun. Qurun, yaradın bu millət üçün, xalq üçün. Allah sizləri ildən obadan əsk eləməsin. Şəhid ailələri, şəhid valideynləri qarşınızda baş əyirik və sizləri eşidəyən. Buyurun. Çox sağ olun, xoş gəlmişsiniz. Allah köməyiniz olsun, çox sağ olun. Mən də hamınıza xoş gəlsiniz deyirsəm. Şəhid analar sizə çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirəm. Çox sağ olun, var olun. Bəli, sözü verək bizim gözəl xanəndəmizə Əhəd müəllim. Mən xahiş edirəm. Buyurun, yaxınlaşağın. Min nuru canım ana büyüdün sen beni yana yana kudlusan gün kimi bir kaynar hayat kimi pursuyam ben sana sana bir övlad kimi əziz anacan nə ki tutmuş qərar and olsun sana canana qədrini el bilir ətrini gül bilir saçının ağına qarasına qurbanam könlünün o həzin laylasına qurbanam əzizlər çox sanaları qarşısında, şəhid ataları qarşısında, valideynlər qarşısında bir daha baş əyirik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə,
şəfa diləyək əskərlərimiz, zabitlərimiz, Allah qorusun deyək.